Turdan da sevinci aldıken Avrupa Şampiyonatının növbəti oyunları Azərbaycanda keçiriləcək. Yəni 3 oyun grup yarışlarında, bir oyunda 4-də 1 final oyunu Bakıda keçiriləcək. Bu ondan irəli gəlir ki, Avropa Futbol Təşkilatı artıq Azərbaycan Respublikasına, Azərbaycan Bakı olan şəhərinə böyük etimad göstərir. Bu da ondan irəli gəlir ki, Azərbaycanın bir çox müxtəlif yarışlar yüksək səviyyədə keçirilib və təşkil olunub. Ən birinci, mən hesab edirəm ki, Azərbaycana böyük bir etimaddır. Azərbaycan hökumətinə, Azərbaycan Respublikasına bu idman növünə böyük etimaddır. Bakı şəhəri bizim təşkilatçılığımız göstərdi ki, məhz Azərbaycan bu yarışları yüksək səviyyədə keçirə bilər və gələcək təyinatlarda da böyük bir etimad qazanır Azərbaycan. Ev sahib olmağımıza layiqik. Mən qeyd etmək istəyirəm ki, Türkiyə Milli Yığma Komandasına püşkatmada böyük bir sevinci şəhər düşüb, o da Bakı şəhəridir. Bildiyiniz kimi, Türkiyə Milli Yığma Komandasına həm Azərbaycan, həm digər ölkələrdə böyük bir azarkeş ordusu var. Mən əminəm ki, Türkiyədən gələn qonaqlarla yanaşı, Bakıda yaşayan, Azərbaycanda yaşayan bir çox futbol azarkeşləri Türkiyə Milli Yığma Komandasına azarkeşlik edəcək. Bizim aparıcı hakimlərimiz, gənc aparıcı hakimlərimiz var. Hansı ki, onların bu yaxın gələcəkdə şansları var ki, belə bir mötəbər yarışlarda Azərbaycanı təmsil etsinlər. Belə qeyd etdiyim belə Əliyar Ağayev bugünkü gündə Avropa Futbol Təşkilatının aparıcı gənc hakimlərindən biridir. Mən ümid edirəm ki, gələn Avropa Şempionata Əliyarın böyük bir şansı var ki, belə bir mötəbər yarışlarda həm Azərbaycanı və Azərbaycan Hakimlik Məktəbini təmsil edəsin. Sözün düzü, yenə də böyük bayramdır Azərbaycanda futbol həvəskarlara ki, belə 4 oyun burada keçirir, 3 qrupu, bir dənə də oyun yarım final oyunu. Yəni bu futbolu sevənlər üçün, həm turizm üçün çox böyük bayramdır da Azərbaycan üçün. Çox şeylər var da, xeyir gətirir, həm turizm çox gətirir, həm çox adam Azərbaycanı demək olar ki, eşidikdən və tanımır. Bura gələnə sonra bütün yəni fikirlərini dəyişirlər və görürlər ki, Azərbaycan bir ölkədir ki, Bakının özü çox gözəl şəhərdir və get-gedə də artırır və bura gələn adam təzdən qayıtmaq istəyir. Məncə problem yoxdur. Bugünə kimi yəni finalı Chelsea-nin Arsenal oynadığı finalda bu göstərdi ki, təşkilat Bakı tərəfdən çox yüksək səviyyədə keçdi və məncə bu 4 oyunda belə yüksək səviyyədə də keçəcək. Hər şey yüksək səviyyədə gedir da. Yəni hazırlıq böyük gedir, stadiona çox qulluq edirlər, stadion çox yaxşı vəziyyətdədir və məncə bütün 4 oyun burada yüksək səviyyədə keçəcək. Türkiyənin bizə düşməyi demək olar ki, çox yaxşı oldu nəyə görə? Türkiyə düşməsəydi, mən nə bilim, ayrı ölkə düşsəydi, bəlkə o qədər də turizm gəlməzdi. Turizm deyəndə futbola gəlməzlər. Amma Türkiyə yaxındır deyə, həm də Türkiyənin fanatlarını biz çox yaxşı tanıyırıq, yəni xəstədirlər futbola. Mən inanıram ki, çox adam Türkiyədən gələcəklər bu oyunu izləməyə, öz komandanı dəstəkləməyə. İnanırıq ki, Türkiyə davam edəcək Avropa Çempionatında.